نعم عنوان السعادة أسباب السعادة كيف تكون سعيدة صوره ما ألف سعادة عنوان إنسان يدعى خوش ولا بالله أنت تشكر الله سبحانه وتعالى عند النعم Birincisi neməs veriləndə şükr etməkdir. Və ində müsbətiz veriləndə səbir etməkdir. Yani Allahın göndərdiyi müsbətlərə qarşı nə qəzəblənmək, nə nifrət etmək olmaz. Və əgər günah da insandan günah da baş verəndə mütləq

في وليس الاشكال في لك... ان الانسان يذنب، كل بني ادم خطا، لكن الاشكال في ان الانسان يذنب ولا يستغفر، فلا توجه اللوم الى انسان اذنب ذنبا ثم تاب واستغفر، توجه اللوم الى انسان اذنب وباقي على ذنبه ولم يستغفر. Yəni burada iş problem odur ki, insan günah etməsin. Yəni hər bir insan, adam övladın hamısı günah edəndir. Amma günah edən nə etməlidir? Günah edən Allahdan istighfar edib bağışlanma diləməlidir. Allah zəvacə ilə dönməlidir. Biz qınağı, yəni günah edib tövbə edənə yönəltməliyik. Biz qınağı günah edib, günahına görə tövbə etməyənlərin üzərinə yönəltməliyik. Fəhad evet. salatə ünvanə əs-səadə və ziddənə əs-səlamə ünvanə əş-şəqə bu 3 saydığımız şey xoşbəxtlərin ünvanıdır. Və bunun əksi olan 3 əməl isə bədbəxtləyin ünvanıdır. Yekfurun ni'am. Nimetə küfr etməkdir. Yetesahhatu i'tirid al-qada qədər və la'sbir. Allahın qazasına və qədərinə qarşı nəfrət edib ona qarşı çıxınmaq, ona səbir etməməkdir. Yokum alal ma'siyə və la'stəğfirə. Assalamu Allahu a'lam. 3-cü isə günahlar üzərində davamlı olmaq və günahlara görə də Allahdan bağışlanma diləməməkdir. Düzünü Allah